Meyxanaçı Rəşad Dağlı'nın söz deyişmələrində mübahisə yarandığı məqamlar yenidən gündəm olub. Deyişmələrində yaşanan ən səs-küylü mübahisələri bu videoda izləyəcəksiniz. Gərgin anlar, sərt söz duelləri və meyxana tarixində iz qoyan qarşıdurmalar bir arada. Gərginən 165 yasamaldan gəlir. Baxır davamlı aydının həmişə olub hörməti. Cəmaatın xoşuna gəlir meyxanası sənəti. Aç yol pulu zad nədir onun varı dövləti. 2001-ci ildə qızıl medaldan gəlir. 2001-ci ildə qızıl medaldan gəlir. Biz gərginən 165 yasamaldan gəlir. Biz gərginən 165 yasamaldan gəlir. Bunlar cahılcıdan bugün Teymurun hörmətindən yaşadı bugün çətinə salıb çıxardaram çətindən. Yaşadı bugün çətinə salıb çıxardaram çətindən. Söhbət edir Peyğəmbərin hörməti izzətindən. Vaxt olub ki narkomanın lomqası maldan gəlir. Vaxt olub ki narkomanın lomqası maldan gəlir. Düz elə düzlərdə qalıb sözlü dinən düzə qədər. Mənim də düz sözlərim var zaya gedib yüzə qədər. Mənim də düz sözlərim var zaya gedib yüzə qədər. Bu Teymura baxın giribdi falsığa dizə qədər. Baxan deyər ya Gədəbəy yasan qataldan gəlib. Baxan deyər ya Gədəbəy yasan qataldan gəlib. Şəhriyyata bağlılar da deyirlər. Mənim haqlı olmağımı haqlılar da deyirlər. Elə belə söhbətlərim üçün dağlılar da deyirlər. Bu iki nəfər dağlı magistraldan gəlir. Bu iki nəfər dağlı fərqli magistraldan gəlir. Yaşadın qarışmasın həqiqətə xəyali. İndi bunun başına qoyun gərək əqli kəmali. Dağlı elə tutarlıdır bir də magistrali. Xəmri onun yoğrulubdur çünki halaldan gəlir. Xəmri onun yoğrulubdur çünki halaldan gəlir. Mən elə bir söz demişəm dalında da durmuşam. O da olub ki Teymuru görmüşəm, uydurmuşam. Vaxt olub ki həmin malı səndən alıb qurmuşam. Amma bu şakala bilməmişəm hansı şakaldan gəlir. Amma bu şakala bilməmişəm hansı şakaldan gəlir. Məclis-i meyxanədə də təm mənə haldan gəlir. Məclis-i meyxanədə də təm mənə haldan gəlir. Baxın bu dağlıyla aparmalıdır rəqabət. Teymur indi bu Rəşadla başlayacaq ədavət. İndi diyan başlayacaq ortalıqda ədavət. Mən hələ mal satmamışam, eyləyirəm ibadət. Bu şakalın böhtanı möminən naxaldan gəlir. Bu şakalın böhtanı möminən naxaldan gəlir. Ən yaxşı söz dedin ki hamı sənə əla verə. İnsan elə insan, o insana dünya verə. Bir nəqədi əhli bala beyə layiqli fitfa verə. Göstərərəm partlayışı hansı zakal. Söhbət el meyxana deysən meyxana de, amal verirsən. Ağzı məzəbə. Ha, yaxşı. Sən çalırsan. Qaçıq sənsin. Burada hamımız dostluq qardaşıq, gəlmişik kişinin balalarının məclisini şənləndirməyə. Meyxana tarixində bir də əməl təkrar eləməyən şair göstərir, mən dediyim ki, halal. Ay qardaş, burada təkrar söhbəti deyil. Bu təzə bədiyyə meyxana yaratmaq istəyirlər. O da birincisi alınmadı, ikincisi də alınmayacaq inşallah. Ay Rəşad, ay sənin başıma dönüm. Mən 20 ildir meyxana deyirəm, sənin başıma dönüm. Mən bədiyyə demirəm, bu bir, Ay, sənin o rüfət qışqıranların hanı, niyə bugün yox? Ehtiyac yoxdur rüfət qışqırmağa. Çünki yığıb gətirdin avtobusla. Mən yığıb gətirmişəm. Yığıb gətirən də zatına lənət olsun. Hə. Biz sənin adresin rüfətlə 15 il meyxana düşürləri niyə sənə gəlmişəm? Sənə gəlmişəm. Ay kişi, çal babada mən nəsil atılacağım için danışıyorum. Babada sənə gəlmişəm. Əziz qardaşlar, mən bura gəlmişəm meyxana deməyə. Hansı qardaşlar da eşidib meyxana var, gəliblər, təkrar tuturlar, xiridarlar, haqları var, tutsunlar, məndən də tutsunlar, səhvdisəm tutsunlar. Bir söz demirəm. Qaldı ki, bədiyyə söhbəti, meyxana söhbəti, mən meyxana deyənəm. Ömrümü qoymuşam meyxanaya, canımı qoymuşam meyxanaya, belə şeylər üçün qoymamışam. Hamı qardaşlar da burada meyxana deyir, mənim heç kimdən nə şəxsi qərəzliyim var, nə prinsipim var. Allah hamısının canı salamat eləsin. Allah kimə nə verir onu deyir. Şairlərin meyxanadan, sözdən başqa heç nəyi yoxdur. Kimə də sözü nə verirsə Allah verir.
Bu boyda təkəbbürzat lazım deyil, Quran olsun lazım deyil. Həvəsdən sarılsın adamı. Yallah. Kardeşler bir daha sakitə şey başlayalım. Bir daha. Andol Allah'a tozu için gəzilir. İçi mən qarışıq, cemaat qarışıq, hamımız vüqar deyirik. Aydın öldü, hamımız aydın deyirik. Beşir baba öldü, hamımız beşir. Ha, bu kişi, baba bu kişi. 25 ildir meyxana deyil. Mənə deyirlər ki, sən yaşada yaltaqlıq eysən. Kim ki böyüyünü ölmət eləmin ha, o elə böyüksüzdür, başa düşdün? 25 ildir bu kişi meyxana deyil. 25 ildir bu kişi meyxana deyil. Bu kişi təkrar deyirsən, bunu öpüb qucaqlamaq lazımdır. Bu Aydınla meyxana deyib, Məşəd baba ilə deyib, Kərimlə deyib. Bir də aramızda böyük var. Əgər onun hörmətini saxlaya bilmiriksə, tərqizə ilə bu zibilik. Bana ne?